بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أما بعد. Ümumiyyətlə, qardaşlar, bu adam burada əlaqəsi olmayan şeydən danışıb. Yəni, hələn biz yəni, düz deyib, səhv deyib, verdiyi cavabdakı elmi səviyyə hansı səviyyədədir? Ümumiyyətlə, verdiyi cavab elmi cavabdır ya yox, haqlıdır, haqsızdır? Hələn biz bundan danışmırıq. Yəni, bu məsələnin ayrı bir tərəfidir, onu qoyduq bir kənara. Ümumiyyətlə, sual verilir ki, bu adamın verdiyi cavab, yəni, cavab mahiyyətində olan bir şeydir ya yox? Cavab budur ki, yox. Sadəcə olaraq bu neyiniyib? O, bizdə bir misal var, heç bilmir, qazanda nə pişir, deyib, bir çömçə mənə də tök. Heç bilmir, orada söhbət nədən gedir? Ya tuta bilməyib söhbəti, ya söhbəti Allahu ələm tam dinləməyib, ya dəqiq dinləməyib, tuta bilməyib söhbəti. Kəsib götürüb bir hissəni və istədiyini danışıb. Yəni, bu hansısa bir mövzuda danışmaq istəyirdi. İndi əlinə məqam düşüb, fürsət düşüb danışıb və içindəki o kini, küdurəti qusub və adını da qoyub cavab və ya elmi rəd. Ümumiyyətlə, orada qardaşlar, söhbət əsnasında mən bunlarla təkfirçilər arasında oxşarlığa dair bir misal çəkmişəm. Demişəm ki, vaxtı ilə hansı ki, biz hamımız təkfirçilərə deyirdik və bu məsələdə onlara irad tuturduq ki, gecələri, gündüzləri hakimiyyədir. Yəni, elə bil ki, dində hakimiyyədən başqa bir mövzu yoxdur. O mənada ki, yəni, hakimiyyə mövzu, yəni, uluhiyyət tohidi mövzusuna gəlib çatıb və onu da keçib. Və bu mövzu ətrafında orada danışanda və misal çəkirəm ki, həmçinin də bunlar deyəndə ki, qardaş, bəs İmam Nəvəvinin, İbn Həcərin və s. alimlərin də bu cür xətaları olub, hansısa məsələlərdə bidətə düşüblər, bidət əhlinə müvafiq olublar, qayıdıb cavabında nə eşidirsən? Deyir ki, nə olsun İmam Nəvəvi bidətə düşüb və İbn Həcər bidət əhlinə müvafiq olub. Əsas odur ki, onların hakimiyyədə problemi olmayıb. Və mən də orada deyirəm ki, Subhanallah, sən ağla bax, məntiqə bax. İmam Nəvəvinin və ya İbn Həcərin düşdüyü xətalar, bidətlər və ya bidət əhlinə müvafiq olduğu məsələlər hakimiyyə məsələsindən də böyük məsələlər olub. Tohid məsələsi, əsma və sifətlər məsələsi. Bu isə deyir ki, onların ki hakimiyyədə problemi olmayıb. Yəni, İbn Həcəri, Nəvəvini bizə nə üçün misal gətirirsiniz? Onların ki, hakimiyyədə problemi olmuyub. Və biz də demişik ki, məgər bir adamın bidətçi olması üçün və ya bir adamdan təhsir olunması üçün mütləq hakimiyyədə problemi olmalıdır. Hakimiyyədən böyük məsələdə problemi olub İmam Nəvəvinin, İbn Həcərin və qeyrlərinin. Bu sözü də deyən qamət olub. Bu, heç bilmir nədən danışır, kimdən danışır və danışdıqları da mənə yox, ona rəddi. Və əlhamdülillah öz dili ilə etiraf edir ki, bilmirəm deyir, kimi misal çəkir. Hər bir halda, əgər kimsə belə bir cavab veribsə, bu cavab naqis cavabdır. Naqis cavab deyil, bu cavab başdan ayağa can xətalı cavabdır. Bu, əslən, cavab deyil. Biz burada buna görə bu sözü demişik.
Bu isə götürüb bu sözü və öz istədiyini danışıb. Və əlhamdülillah ki, elə danışdığında da özlərinə rədd verib. Özü də bilmədən, fərqinə varmadan. Bizi heç bir şey rədd verməyib. Əksinə, qardaşlar, bu danışan adam xəbəri yoxdur ki, bizə müvafiq olub. Allaha həmd olsun ki, haqqı deyib. Vallahi haqqı deyib. Orada danışdıqları, demirəm hamısı. Ümumiyyətlə, orada çərənləyib. Sadəcə olaraq orada müəyyən məsələlər ki var, İmam Nəvəvi barədə, İbn Həcər barədə danışır və özünü öyrədən kimi göstərir. Elə bilir ki, cəmaatın bu şeylərdən xəbəri yoxdur. O şeylərdə haqqı isabət edib dediklərində. Və biz də onu deyirik. Və dünənəcən bizim dediklərimizi indi bu dedi. Allah Subhanahu ve Taala öz dillərindən haqqı çıxartdı. Və bunun xəbəri yoxdur ki, dedikləri mənə yox, özlərinə rədddir. Deməli, bu orada nə deyir? Bu güya bizə mənhəc dərsi keçir. Güya əqidə, usul dərsi keçir. Fikir verin. Və deyir ki, İmam Nəvəvi, İbn Həcər, İmam Şatibi və qeyrləri nə üçün bu düşdükləri bidətlərdə, bu xətalarda, hansı ki bidət əhlinə müvafiq olublar, nə üçün bidətçi sayırmırlar? Ona görə ki, onların üsulu əhlüsünlən üsulu olub. Yəni, onlar əşarlərin üsulu üzərindən bu xətaya düşməyiblər. Tətbiqdə bu xətaya düşüblər. Subhanallah, elə biz də bunu deyirik də. Yəni, sən məcər yeni bir şey deyir, yəni yeni nə nəsə gəldin, elə 2 ildir biz bunu deyirik də. Ola bilsin, sənə xəbərin yoxdur. Aç, keçilən dərsləri dinlə. Tərcümə olunan fətvaları dinlə. Güya sən qeyri-adi nəsə dedin. Və bunun adını qoyub bu cavab. Yəni, sən nəyə cavab vermisən ki? Bunun dünya aləmdən xəbəri yoxdur, qardaşlar. Elə biz də bunu deyirik. Güya bunu bilməyən var ki, deməli, nəticə etibarı ilə, qardaşlar. Deməli, bu adam özü də etiraf edir ki, bir insan nəinki hakimiyyə məsələsində, hətta hakimiyyə məsələsindən də böyük məsələ olan bir məsələdə xətaya düşə bilər, bidətə düşə bilər, bidət əhlinə müvafiq ola bilər, amma bidətçi olmaya bilər. Elə biz də bunu deyirik. Və düzgün cavab da budur, bəli. Sən bizim dediyimizi demisən və öz şeyxivə rədd vermisən. Hansı ki o deyirdi ki və özünü güldürürdü ki, İmam Nəvəvinin deyir və ya İbn Həcərin hakimiyyədə problemi olmayıb ki, yəni əsas odur ki, hakimiyyədə problemi olmayıb. Yəni bir adamın bidətçi olması üçün mütləq hakimiyyədə problemi olmalıdır. Hakimiyyədən böyük məsələdə problemləri olub. İbn Həcərin, Nəvəvinin, amma bidətçi olmayıblar. Niyə? Bu deyir. Və düz də deyir. Bizim dünənəcən və bu gün də dediyimizi deyir. Əlhamdülillah, Allah Azza və Cəllə haqqı dilindən çıxartdı. Və özləri ilə özlərinə rədd verdi. Biz də bunu deyirik. Yəni, bir adam hakimiyyə məsələsindən də böyük bir məsələdə xəta edə bilər. Bidətə düşə bilər. Bidət əhlinə müvafiq ola bilər. Amma ola bilsin ki, bidətçi olmasın. Niyə? Çünki usulu əhlüsünnən üsuludur. Hətta o məsələdə ki, xətaya düşüb, əhlüsünnən üsulu üzərindən bu xətaya düşüb. Yəni, o usuldan ayrılmayıb. Və lakin tətbiqdə və ya məsələləri düzgün başa düşməmək və ya alimlərin sözlərini düzgün başa düşməməklə hər hansı bidət əhlinə müvafiq olub və bidətçi sayılmır bu adam. Yəni, biz onun o düşdüyü xətasına görə yox, o üzərində olan əsl vara, o əsaslar, üsullar, o üsullara görə o adama hökum veririk ki, bu sünnüdür, yoxsa bidətçi. Yəni, məsələn, sabah bir cəhmi və ya bir təkfirçi və ya bir sufi, bir rafizi, yəni əsli
əsasları, üsulu, bidətçi olan birisi gəlib hər hansı bir məsələdə, hər hansı bir məsələdə əhlüsünnəyə müvafiq olsa, o çönüb əhlüsünnə olmur ki? Yox. Yəni biz hər hansı bir məsələdə onun əhlüsünnəyə müvafiq olmasına baxmırıq. Üzərində olduğu üsul kılara əsaslar, hansı əslin üzərindədir, ona görə ona hökum veririk ki, bu bidətçidir, şiədir, sufidir, təkfircidir və ya sələfidir. Günənəcən bizim dediyimizi dedi. Bu məsələnin birinci tərəfi. Əlhamdülillah. Və məsələnin ikinci tərəfi, sonra orada nədən danışır? Orada misallar gətirir və deyir ki, həmçinin biz bilmirik deyir İmam Nəvəviyə və ya İbn Həcərə bu xətalarına görə, hansı ki bu bidətlərə düşüblər, bidət əhlinə müvafiq olublar, onlara hüccət çatıb ya yox, biz bunu bilmirik. Subhanallah. Və bunun adını qoyub ki, Əbu Zeydə rədd. Allahu Akbar. Allah Subhanahu ve Taala öz dilləri ilə özlərinə rədd verdirdi bunlara. Çox maraqlıdır. Bu adam deyir ki, biz bilmirik İbn Həcərə, İmam Nəvəviyə və ya qeyrisinə hüccət çatıb ya yox. Bunu bilmirik. Yəni, ehtimal var ki, hüccət çatmayıb, ona görə də bidətçi deyirlər. Subhanallah. Məgər siz təbdidə, yəni kiminsə bidətçi görülməsində hüccəti şərt görürsünüz, bunun bu dediyini biz deyə bilərik. Yəni, mən deyə bilərəm, məsələn. Və biz deyə bilərik. Biz deyə bilərik ki, məsələn, İmam Nəvəviyə hüccət çatmayıb. Misal olaraq deyirəm. Və ya İbn Həcərə hüccət çatmayıb. Niyə? Çünki biz təbdidə hüccəti şərt görürük. İndi mən bunu bilmirəm konkret olaraq, yəni bu adam özü şəxsən təbdidə hüccəti şərt görür, görmür, bunu bilmirəm. Amma sənin şeyxin təbdidə hüccəti şərt görmür. Təbdidə hüccəti şərt görmür və elə dediyi bu məsələdə neçə dəfə ona rədd verilib. Yəni, bunu biz deyə bilərik. Çünki biz təbdidə hüccəti şərt görürük. Amma o adam ki və o kəslər ki təbdidə hüccəti şərt görmürlərsə, onlar niyə görə deyirlər ki, biz bilmirik İbn Həcərə və ya İmam Nəvəviyə hüccət çatıb ya yox. Hətta onlar mübtəd olsunlar. Təbdidə hüccəti şərt görmürsənsə, sənin üçün nə fərqi var? Söhbət şəxsən bundan gedmir, yəni bunlardan gedir. Ki, belə də deyirlər və bugünə cəndə belə deyirdilər ki, təbdidə hüccət şərt deyil. Təkfir ayrı şeydir, təbdidə ayrı şeydir və s. və ilaxır. Bilirsiniz bu şeyləri. Onda nə fərqi var? Hüccət çatıb ya çatmayıb. Onsuz da təbdidə hüccət şərt deyil də. Və təsəvvür edin, qardaşlar. Bu adam danışıb, yəni orada, belə deyəkdə, indi bilməm, 20-25 dəqiqə danışıb, o çərənləmələrini qırağa qoysaq, orada, belə deyəkdə, elmi olaraq zikirlədi, iki dənə məsələdir. Cəmi iki dənə məsələ. O məsələdə də özlərinə rədd verib. Əlhamdülillah. Və haqqı müvafiq olub. Və dünənəcən, biz dediyimiz, hansı ki bugün də onu deyirik, o şeyləri deyib, təkrarlayıb. Və dəhşət budur ki, bunun adını qoyub rədd. Bunun adını qoyub rədd. Və düşünürəm ki, artıq danışmağa ehtiyac yoxdur. Sadəcə olaraq, bəzi qardaşlara demişəm, çünki belə bunları dinləməyə həvəs yoxdur. Həvəs yoxdur. Bəzi qardaşlara demişəm, o birisi danışanların danışdıqlarını dinləyib, bəzi önəmli, hansı ki orada zahirən elmi görünən nələrsə varsa, onları qeyd edib, inşallah sual kimi göndərəcəklər mənə və Allahın izni ilə imkan daxilində çalışacam ki, cavablandırım. O doğrusunu Allah bilir.
وصلى الله على محمد وعلى آله وصحبه وسلم.